Salam, hər vaxtınız xeyr olsun, dəyərli izləyicilər, hamınızı xoş gördük. Bugün 3 may Ümumdünya İfadə Azadlığı günüdür. Biz media eksperti Ələsgər Məmmədli ilə Azərbaycanda ifadə azadlığının vəziyyətindən danışacaq. Ələsgər bəy, xoş gördük sizi. Salam, xoş gördük. Ələsgər bəy, bütün dünyada ifadə azadlığı günü qeyd olunur. Yəni, Azərbaycanda ifadə azadlığının vəziyyəti necədir? Qənaətbəxş sayırsınızmı? Bilirsiniz, Azərbaycanda ifadə azadlığının vəziyyəti hər il biz bunu qeyd edərkən demək olar ki, 30 ilə yaxındır ki, BMT-nin müəyyən elədiyi bu gün kimi qeyd olunur ifadə azadlığı və hər il biz bunu qeyd edəndə bəzi arzularla növbəti il ən azından bu problemləri yaşamayaq deyə arzular edirik. Amma təəssüf ki, növbəti il biraz daha həm media azadlığının vəziyyəti gerilir, həm jurnalistlərə olan baskılar artır, həm ifadə azadlığının digər daşıyıcılarına yönəlik başqa yeni baskılar çıxır ortaya. O baxımdan təəssüf ki, elə bir bayram ayhva rüyəsi yoxdur Azərbaycan jurnalistikasında. Hal-hazırda ondan çox jurnalist və bloger həbsdədir və bunun böyük çoxluğu da xüsusilə məsələn, cəmiyyətdə xeyli sayda insanın pozitiv bir dəyər kimi qəbul etdiyi jurnalistlər və blogerlər var içərisindəki. Hamı bilir ki, onların həbsdə yatmasının tək səbəbi onların doğruları söyləməsi və ya onlara uzadılan o təslimiyyət dırnaqarası sazişinə imza atmamasıdır. Yəni, məsələn, mahiyyəti budur. Azərbaycan jurnalistikasının vəziyyəti yaxşı deyil. Azərbaycanda ifadə azadlığına qarşı dözümsüzlük gedərək artıb. Xüsusilə, ifadə azadlığının təməl kriteriyalarından olan informasiya azadlığı Azərbaycanda kifayət qədər daralıb. İstənilən şəxs istədiyi informasiyanı normal yolundan artıq əldə edə bilmir. Demək olar ki, dövlət qurumları, informasiya sahibləri, informasiyanın çıxışına qanunsuz məhdudiyyətlər qoyub və istər jurnalistlərin, istər də digər vətəndaşların həmin o informasiyaları təkrar əldə etmək üçün gedəcək bir instansiya da yoxdur. Bunu ombudsman etməliydi, o da eləmir. Yəni, ayrıca müstəqil media demək olar ki, çox ağır şəraitdə və qalan elementləri nəfəsliyi bağlanmış və havasız yerdə tutulmuş bir canlı kimi son nəfəsini vermək üzrədir. Sosial mediaya son bir ildə, xüsusilə internet mediaya olan yeni bir dalğa baskılar öz nəticəsini verib alternativ medianın internet resurslarına Azərbaycan cəmiyyətində birbaşa çıxış imkanları yoxdur. Bir çoxu bloklanıb və bu bloklanmalar hamısı qanundan kənar və nazirliyin özünün inisiyativi ilə baş verib. Məhkəmə təəssüf ki, bu iddiaları dırnaqarası doğru hesab edərək həmin saytların internet üzərindən sərbəst yayımının Azərbaycan ərazisində yayımına imkan verməyiblər. Və bununla bağlı daxili mühakimə prosesləri bitib artıq tək ümid qalıb Avropa Məhkəməsinə. O cümlədən çox sayda jurnalistlərimiz var ki, artıq onlar bu və digər formada susdurulub. Düzdür, jurnalistlərin bir qismi deyə bilər ki, bəli, onlar keçənlə nisbətən bir 150 jurnalist artıq bu il ev təminatını həll eləmiş girir bugünə. Amma əslində elə deyil. 150 jurnalist daha öz peşəkar standartlarından uzaq fəaliyyət göstərmək məcburiyyətində qalıb. Onlar öz maddi ehtiyaclarını qarşılamaq üçün peşənin tələb etdiyi o etik standartları aşaraq, etik standartları zorlayaraq artıq doğruları deyil, onlara göstərilən, onlara cızılan xətt üzrə hərəkət etmək məcburiyyətində qalıblar. Yəni, sistemli şəkildə media siyasi otoritənin, siyasi idarə etmənin əlində bir silah kimi dırnaqarası nəzərdə tutulur və o çərçivədə yanaşılır. Əlbəttə, bunun paralelində medianın biznes mühiti demək olar ki, daralıb və Azərbaycanda öz ayaq üstündə duran və öz biznesi kimi fəaliyyət göstərən media, əgər söhbət şəffaf idarə etmədən gedirsə, şəffaf idarə olunan və cəmiyyət tərəfindən nümunə kimi göstərilə biləcək demək olar ki, media qalmayıbdır. Bəli, bir-iki media qurumları var, Turan kimi ondan sonra belə də, yəni məhdud resurslarla məhdud çevriyə çıxma imkanı olanlar, amma onlar da yenə əgər abunələri olmasa, əgər daha ciddi dəstəklənməsələr, xüsusilə istehlakçılar tərəfindən, yəqin ki, onlar da artıq mövcud olmayacaqlar.
və onlayn medianın problemləri də dərindir indi hal-hazırda. Azərbaycanda domenlərin saxlanması və ya domenlərin sərbəst şəkildə bir üzərinə biznes qurulması o qədər də effektiv deyil və təhlükəlidir. Günlərin birində dərhal siz bloklana bilərsiniz və qurduğunuz milyonlarla izləyiciniz bir anda yox olub gələ bilər. Və bu, əlbəttə, stabillik arz eləməyən bir şeydir. Stabillik çox önəmlidir hər bir sferada, o cümlədən də mediada. Və bütün bu problemlərin mövcudiyyəti içərisində biz Dünya Media Azadlığı və İfadə Azadlığı gününü qeyd edirik. Əlbəttə, o biri tərəfdən Azərbaycanda medianı şaxələndirsək, elektron media, televiziya, radionun vəziyyəti bəllidir, ortadadır. Azərbaycanda lisenziya verən qurum şəffaf deyil, lisenziya verilmiş qurumların şəffaflığı yoxdur. Hətta bu informasiyalar gizli tutulur. Baxmayaraq ki, qanunvericilikdə çox açıq müddəa var ki, televiziya yayımçılarının, bir yayımçının iki televiziya və üç radiodan artıq yayım ola bilməz. Amma biz o bir yayımçının kim olduğunu bilə bilmirik ki, bilək ki, bunun hamısı bir sahibdir, yoxsa çeşitli sahiblər əlindədir. O cümlədən lisenziya verilmə prosesi qeyri-şəffafdır. Daha dünən 3-4 gün içərisində qurulmuş televiziya və ya kampaniya baxırsız lisenziya ala bilir. Hansı ki, qanunda ən azından bir illik, maliyyə ilin geridə qoymuş olmalıdır. O cümlədən Azərbaycanda 2016-cı ildən sonra 16-cı ilin iyul ayında AYNES televiziyasının bağlanması ilə demək olar ki, sahibliyi bu və ya digər formada hansısa məmura bağlı olmayan heç bir yayım yoxdur. Dövlət özü kifayət qədər böyük büdcədən vəsait xərcləyir. Məsələn, dövlət televiziyalarını, birdən çox dövlət televiziyasını, ictimai televiziyanı və o cümlədən özəl televiziyaların dırnaqarası məqsədlərini, məsələn, serial çəkimini və s. maliyyələşdirmək üçün. Hansı ki, bunlar hər biri büdcədən xərclənən hər bir vəsait, hər bir qəpik əslində hökumətə yaxın durmaq və hökuməti tənqid etməmək üçün xərclənən vəsaitdir. Hökumətin verdiyi pulu alıb hökuməti tənqid etmə cəsarəti göstərə biləcək jurnalisti yəqin ki, heç kim düşünməz, heç axtarmaz da. Çünki əgər söhbət maliyyə mənbəyi hökumətdən gəlirsə, artıq avtomatik olaraq bir etik, belə deyim də, özünü senzura etmə vəziyyəti yaranır ki, yaxşı, bu mənə ev verdi, bu mənə aylıq əmək haqqımı verir, mən bunun pislərin yox ancaq yaxşıların deməliyim. Yəni, biraz da burada bir mənəvi öhdəlik yaranır jurnalistlər qarşısında, xüsusən hökumət jurnalistikası və hökumətə yaxın mediada işləyən tərəflər üçün. O bir tərəfdən medianın özünü tənzimləmə qurumu olan Mətbuat Şurasının durumu ortadadır. Mətbuat Şurası artıq cəmiyyətdə o medianın özünü tənzimləmə qurumundan çox bir inzibati orqan strukturuna keçib və əsəl, deməli, boşuna deyil ki, bundan bağlı artıq qanun layihəsi gündəmə gətirilib və bunu bir status kimi təxminən köhnə informasiya nazirliyi səviyyəsinə qədər yüksətmək istəyirlər. Və bütün bu problemlər hamısı ölkəmizdə ola-ola bunları həll etmək və bunları dilə gətirmək, bunlardan çıxış yolu axtarmaq yerinə sistemli şəkildə rəsmilər görürsən deyir ki, ölkədə heç bir problem yoxdur, informasiya azaddır və s. Amma o bir tərəfdən biz müxtəlif beynəlxalq təşkilatlarının reytinglərinə baxırıq. Azərbaycan hansısa xüsusən azad olmayan ölkələr siyasında 160-170-ci yerləri bölüşür. Hansı ki, onların qonşularına baxaraq bölüşdüyü yerlər dünyanın geri qalmış ölkələridir. Bizim potensialımız əslində Avropa Şurası üzvü 47 ölkənin heç birindən geri deyil. Amma bugün onların ən gerisində olan bizik, ifadə azadlığı baxımından. Dünyada mediaya senzura tətbiq edən və senzuranı rəsmi qanunvericiliyinə gətirən 7-8 ölkə var. Onlar Şimali Koreya kimi, Səudiyyə Ərəbistanı kimi, İran kimi, Çin kimi, ondan sonra Efiopiya kimi ölkələr. Və biz bunların deməli sırasında dururuq. Və belə olan halda əlbəttə Azərbaycanın bir 100 il bundan öncə başlayan demokratik cümhuriyyət ənənələri varkən və o davam edən belə bir nəsil varkən bir tərəfdən də haqq eləmədiyi bir yerdə sürünür və bu bilavasitə idarə etməklə bağlı, eyni zamanda idarə etmənin media azadlığına yanaşması ilə bağlı olan bir problemdir və təəssüf ki, cəmiyyət olaraq hələ biz bu problemləri çözə bilmirik. Ələskər bəy, siz problemlərdən danışdınız. Mənə maraqlıdır, nəyə görə
Azərbaycan jurnalistikası bu vəziyyətə gəldi, illər sonra bu hala düşdü. Bunun günahkarları kimlərdir? Təkcə elə hökumətdirmi bu məsələdə günahkar, yoxsa media qurumları da mı günahkardır? Nələr etməli idilər ki, edə bilmədilər ki, Azərbaycan jurnalistikası bugün bu vəziyyətə gəldi, 20-yə yaxın jurnalist və blogger həbsdədir və Azərbaycan beynəlxalq siyahılarda Türkmənistan Şimali Koreya ilə eyni sıraları bölüşür. Burada səbəb nə idi? Günahkar kimlərdir konkret olaraq? Bilirsiniz, biz günahkar desək və ya günahkar axtarsaq, bəlkə də nə bilim, hamımız günahkarıq ki, yəni hələ də buna dözürük, buna dözən də bu prosesdə, belə deyim də, bunu dəyişmək üçün heç bir şey etməyən, barmaq-barmağa vurmayan, hər kəs nəticə itibarilə bir məsuliyyət daşıyır. Amma istənilən halda, bilirsiniz, vətəndaş, insan, fərd, dövləti ona görə qurur, ona görə qanunlar müəyyən olunur, ona görə konstitusiya olur ki, hər kəs öz gücü ilə öz problemini həll edə bilməz, onu bir təşkilatlanmış quruma verir. Və dövlət amma güc olaraq, elə bir gücdür ki, onu hökmən dayandıracaq bəlli bir güclər olmalıdır. Buna görə hakimiyyət qolları arasında balans qurulur, ona görə hakimiyyətin qanunverici, icra və məhkəmə qolları yaranır və onlar bir-birindən aslı yox, bir-birinə nəzarət edəcək qədər bəlli bir funksiya və gücə sahib olur. Məncə, ölkəmizdə ən böyük problemin biri dövlətdə hakimiyyətlər bölgüsü prinsipinin ortadan qalxmasıdır. Yəni, əgər söhbət bütün bir idarə etmədən və bir zihniyyətdən gedirsə, bir düşüncə qanunu qəbul edir, sonra həmin düşüncə olduğu kimi qanunu icra edir. Oradan doğan problemlər də olduğu kimi məhkəmə deyir ki, yox, bu düzdür. Belə olan halda əlbəttə vətəndaşların güc qarşısında güc göstərmə imkanı yoxdur. Güc kimdədir? Dövlətdədir, onun orqanlarında, qurumlarındadır. Uzaq başı biz məhkəməyə gedə bilərik. Məhkəməyə gedəcəyimiz zaman nə baş verir? Məhkəmə bizim sözümüzü yox. O qanunları formaya gətirən və sonra da onu tərs tətbiq edən tərəfin sözünü tutursa, artıq bizim vətəndaş olaraq, insan olaraq bir manevr etmə qabiliyyətimiz qalmır. O bir tərəfdən baxırıq, yaxşı, bunu birləşib həll eləmək mümkündür. Biz çalışırıq birləşik, birləşmə yollarımız bağlanır, birləşmə hüququmuz məhdudlaşır. Nə qurduğumuz qeydiyyatdan keçir, nə hansısa media şəbəkəsi qeydiyyatdan keçir. Vaxtı ilə regional televiziyaların şəbəkəsi qurulmuşdu. Ədliyyə Naziri qeydiyyatdan keçirmədi, yadımdadır. Yəni, bizdə nə var da? Məsələn, jurnalistlər nə qədər dirənə bilər? Dirənə bilənlər olur, əlbəttə, belə deyək, öz peşəsində sadiqlik nümayiş elətdirib, sonuna qədər gedən insanlar olur. O zaman bəziləri, tutalım ki, heç boyun eğməyənlər, hansısa killerlər tərəfindən öldürülə bilir. Məsələn, Elmar Hüseynov belə öldürülmüşdü. Eyni zamanda Rafiq Tağının şübhəli ölümü bu formatdaydı. Yaxud da Rasimin küçədə qoçular tərəfindən döyülüb öldürülməsi bu qəbildən idi. Bir müddət boyun eğməyən jurnalistlər və media əhli qorxuduldu, zərbələrə məruz qaldı, fiziki təqiblərə məruz qaldı, ayaqların üzərindən maşın keçən oldu, başına torba keçirilən oldu. Yəni, sindirmək üçün ardıcıl olaraq bir şeylər olundu. Bəzilərinə, tutalım ki, əlində olan qurumun satın alınması təklif olundu və ona qarşı qoya bilməyənlər bunu satın verdi və s. Bəziləri kənardan maliyyələşdi, qismən belə deyə öz müstəqilliyini qoyub saxlaya bildi, məsələn, xaricdən maliyyələşən Azadlıq Radiosu kimi tutalım ki, digərləri. Onların da ölkə girişi qadağan alındı. Öncə deyək ki, verilən lisenziyalar geri alındı, FM radiolar əlindən alındı, sonra ofisləri bağlandı, sonra ümumiyyətlə internet resurslarına çıxış bağlandı və s. Yəni, gücə qarşı sivil metodla o qədər də effektiv ola bilməz. Nə zaman effektiv olur? Bəlli bir qanun işlədiyi zaman. Bəli, o güc sizə bir zərər verirsə, siz onu nəticə itibarı uzun bir proses olsa da, ədalətli şəkildə məhkəmədə qəbərayət eləyib alırsınız və tutalım ki, kimlərsə məsuliyyətə cavab olunur. Bizdə, baxın, statistika bir çox şey açıq deyir. Elə şeylər var ki, onu biz statistikaya müraciət elədiyimiz zaman artıq əlavə şərhə, əlavə bəzəyə ehtiyac qalmır. Bugün Azərbaycanda jurnalistikaya qarşı işlənən suçların aşkarlanma nisbəti 90%-dən çox aşkarlanmayıb. Yəni, çox cüzi jurnalistikaya qarşı yönənən təhdidlər, baskılar, ondan sonra qorxu, şiddət və s. Bunların açılma nisbəti 3-5% normal halda.
Amma digər cinayətkarlığın açılma faizi 90%-dir. Məsələn, bu özü nəyi göstərir? Deməli, bunu açmaq istəyən tərəf bunu açmaqda meyilli deyil. Ya da tam tərsi, bunu açmalı olan tərəf əslində buna rəvac verir. Bu bir norma. İkinci bir məqam. Məsələn, qanunvericiliyə baxaq, tutalım ki, siz hansısa sizin üzərinizə düşən bir vətəndaş olaraq öhdəliyi yerinə gətirmirsiniz. Tutalım ki, bir bəyannamə vermirsiniz, yaxud da bir hansısa qanun üzərinizə qoyduğu işi görmürsünüz. Rəsmi quruma vaxtında bir şey vermirsiniz. Sizə tutalım ki, həmin məsələyə görə, indiki halda məsələn kifsizdə, kütləvi informasiyası vasitəsi olaraq hansısa məlumatı qanunsuz yaydınız, sizə verilən cərimə 2500 manata qədər cərimədir. Amma eyni şeyi dövlət qurumu sizə informasiyanı vermir, deyə vermirəm, ben belə istəyirəm. Ona veriləcək cərimə 500 manatdır. Yəni, burada belə qanun qarşısında bərabərlik prinsipi pozulur. Və ayrıca, informasiya çıxışla bağlı, informasiya əldə etməyib bu qanun vericiliyi artıq 13 ildir qüvvədədir. Və mən bir neçə dəfə bunun statistikasını əldə eləməyə çalışmışam. Təəssüf ki, heç belə bir statistika yoxdur ki, bugünə qədər neçə dövlət qurumu, neçə məmur vətəndaşa və yaxud da QHT-yə, yaxud da jurnalistlərə informasiya vermədiyinə görə cərimə olunsun. Yoxdur elə bir siyahı. Yoxdur, belə bir statistika yoxdur ki, bu, amma qanunda bu bir öhdəlikdir və bu günlər uzağa getməyir. İstənilən bir şəxs qısa bir monitoring eləsin, hər 10 sorğudan ən azı 7-si ümumiyyətlə reaksiyasız qalır. Üçünə tutalım ki, reaksiya verilsə, onun birinə informasiya verir, ikisində də yox cavabı verir. Yəni, bu statistika real ortada olan statistikadır. Bunu mən yox, istənilən şəxs dursun, nümunə üçün 10 dövlət qurumuna sorğu göndərsin, 7 gün gözləsin, nəticə ortadadır. Amma nədən bunlar bir məsuliyyətə cəlb olmur? Çünki yuxarıdan aşağı elə bir görüntü var ki, əsli informasiyanı verməyin, kim də jurnalistlərə danışacaq. Yəni, bunu tətbiq eləyəcək tərəf, ona cərimə tətbiq eləyəcək tərəf buna yaxınlaşmır. Amma eyni şey jurnalist eləsə, tutalım ki, eləyir. Hər il ortalama olaraq jurnalistlərə qarşı Azərbaycanda 30-40 difamasiya işi məhkəmələrə daşınır. Ən azı. Hansı ki, normalda Azərbaycan Prezidenti 2010-cu ildə tək tərəfli moratorium elan eləmişdi ki, difamasiya görünmətlə şəxslər məhkəməyə cəlb olunmayacaq. Məsələn, hal-hazırda Mehman Hüseynov bir ildən çoxdur ki, difamasiya iddiası ilə həbsdə yatır. Hansı ki, difamasiyanı biz ona görə yox ki, hətta prezident niyə bu moratorium elan etmişdi? Ona görə ki, Avropa Məhkəməsi iki işdə, Yaşar Ağazadə və Rövşən Mahmudov Azərbaycana qarşı işinə 2007-ci ildə və eyni zamanda İnilla Fətullayev Azərbaycana qarşı işi 2010-cu ildə qərarlar çıxarlarkən ifadə azadlığına görə məhkumiyyəti, yəni şəxsin azadlıqdan məhrum edilməsini, məhkum edilməsini 10-cu maddənin, konvensiyanın 10-cu maddəsinin pozuntusu kimi qəbul etmişdi və hökumətə tövsiyə etmişdi ki, siz sırf difamasiya görə şəxsi mühakimə edərkən ona həbs cəzası verməməlisiniz. Bunu qanun vericinizi gedin, dəyişin, düzəldin, neyiniz deyin. Biz də o zaman qanunu dəyişmək üçün öncə Milli Fəaliyyət Proqramına hətta bir bənd əlavə olundu ki, difamasiya haqqında qanun qəbul olunacaq. Nəinki o qanun qəbul olundu. Ondan sonra difamasiyaya görə verilən cəzaların miqdarı artırıldı. Ondan sonra cinayət məcəlləsinə yeni maddə əlavə olundu və əlavə olaraq sosial mediada anonim hesablarla difamasiyaya yol verənlərin cinayət məsuliyyəti müəyyən olundu. Yəni demək istəyirəm ki, ortada bir demokratik yanaşma, pluralist bir cəmiyyət qurma təşəbbüsləri yoxdur. Tam tərsi bundan qorxma var. Məsələn, çox da bəsit arqumentlər var. Yəni, hər kəs ağzına gələni danışır, biz azadlıq versək nə olacaq? Yəni, azadlıqlar əlbəttə sərhədsiz deyil. Azadlıqlarda hər zaman məsuliyyət var. Amma azadlıqları siz boğarsınız, o zaman söhüşlər başlar. Necə ki, son 1-2 ayda sosial mediada artıq normal diyalogdan çox daha çox belə küçə diliyle desək, çox bəsit səviyyədə söhbətlər gedir. Bu vəziyyətə niyə gəldi? Ona görə ki, gerçək söz söyləyənin sözünü dinləmədilər. Gerçək doğruları söyləyib yol göstərənlər artıq belə deyim də, tamamən gözdən sallandılar. Və bir alan halda meydan qaldı o ritorik deyə, hansı ki orada artıq tamam başqa bir ritorikadır. Orada mənim kimi, nə bilim, 20-30 ilini bu sahəyə vermiş ekspert, mütəxəssisə ehtiyac yoxdur. Belə kimə gəldi söy və ürəyini boşaltı prinsipi var. Çünki nədən? Səbəb də var. Siz doğruları söylüyorsunuz, reaksiya yoxdur. Siz korrupsiyanı açırsınız, ortaya qoyursunuz, reaksiya yoxdur.
siz hansısa cinayet faktından danışırsınız, cinayet açılmır. Reaksiya yoxdur və nəticədə... Amma Ələskər bəy, bu söhüş məsələsinə dəhşət reaksiya gəldi. Bəli. Bu söhüş məsələsinə daha dəhşət gəldi. Bəyə qeyd elədiniz ki, korrupsiyaya reaksiya yoxdur, faktları açırıq yoxdur. Amma bu söhüş məsələsinə hətta prezidentin köməkçisinə qədər bu məsələ getdi, çıxdı hər gün televiziyalarda. Nəyə görə məhz buna reaksiya verdilər? Bilirsiniz, ölkədə bilavasitə kütləvi informasiya vasitələrinin siyasi fəaliyyətin koordinasiyasını prezidentin bir köməkçisi həyata keçirir də. Məsələn, bu vəziyyətdən bura gəlməsində mən çox net şəkildə deyim ki, onun da təqsiri var. Əgər o daha yapıcı, daha belə deyim də, qucaqlayıcı bir siyasət izləsəydi, hökmən bir ortaq dil tapılırdı. Tam tərsi, məsələn, mən bugün təqdimatda, media klubunun təqdimatında qeyd elədim. 2007-ci ildən bəri, 2018-ə qədər, 11 ildə kütləvi informasiya vasitələri haqqında qanuna 13 dəfə müdaxilə olunub. 13 dəfə parlament, 13 dəfə konkret olaraq qanunlara nələrsə əlavə edib. Və bu əlavələrin 13-ü də ardıcıl olaraq məhdudlaşdırıcı xarakterdədir. Yaxud da 8 dəfə teleradio yayımı haqqında qanuna müdaxilə olunub. Hamısında səlahiyyətlərin genişləndirilməsi və eyni zamanda azadlıqların məhdudlaşdırılması var. Yəni, bu tendensiyanı hara qədər? Tutalım, laf ən sonunda gətirib qoyduq hərbi vəziyyətdə senzuranın tətbiq olunması. Biraz da irəli gedək, sonra bir ildən sonra da deyək ki, hərbi vəziyyətə ehtiyac yoxdur. Dırnaqarası müharibə şəraiti ifadəsindən istifadə edib, belə ölkədə senzura qoyduq. Bu çıxış yolu deyil axı. Yəni, siz istənilən halda ağızları bağladığınız zaman ölkənin daxilində ola bilsin ki, kimsə həyatını qorumaq üçün susacaq, ola bilsin ki, kimsə doğruları söyləməkdənsə artıq gedib ayrı işlə məşğul olacaq və s. Amma bəlli bir kütlə, Azərbaycan dilli kütlə var ki, bu ölkədə daha yaxşı olunması üçün bu ölkədə yaşaya bilməyib, amma yenə yaşamını bir kənarda sürdürür. Və müasir telekommunikasiya imkan verir ki, həmin şəxslər hər gün bir cəmiyyətlə üzləşsin, hər gün öz fikirlərini bu cəmiyyətə çatdırsın. Deməli, ölkədə normal məntiqlə dərk etmək lazımdır ki, ölkədə hər kəsi sustursaq belə, ölkədən kənarda yenə də doğruları söyləyəcək və biraz da daha sorumsuz şəkildə, biraz da daha yeri gələndə, belə deyim də, etik çərçivələri də aşacaq şəkildə də söyləyə biləcək insanlar olacaq. Bu olmaması üçün biz normal debatlıq imkanı yaratmalıyıq. Biz bir problemdən danışan şəxsi bir masa arxasına çağırıb dinləyə bilməliyik. Biz idarə edən tərəflər olaraq, siyasi tərəflər olaraq, problem nədir, gəlin biz sizi dinləyək. Bəlkə doğrudan da bu adamlar dəli deyil, elə normal doğru şeyləri söyləyirlər. Niyə 20-25 ilin eksperti sistemli şəkildə media azadlığının pozulduğundan danışır? Bir dinləmək lazım deyilmi ki, bəlkə bunun dediklərindən doğru yola çıxıb nəyisə cəmiyyətdə düzəltmək mümkündür. Yəni, bu yanaşma olmadığı müddətcə, hökmən hər kəs qaradır, onlar bizi sevmir deyə belə danışır. Onlar ölkəni sevmir, düşman dərmanına su dökür kimi sistemli qaralayıcı ifadələrlə doğruları söyləyənləri əgər siz dırnaqalası deyirəm, dışlasanız cəmiyyətdən, əslində onları cəmiyyətdən təcrid edə bilmirlər. Tam tərsi özləri gedirək təcrid olunurlar. Çünki labdar çərçivədə belə doğru danışanla yalan danışanın o ritorikası belə fərqlidir. Yəni, o yalan danışan bəri başdan dərhal üzünə baxan kimi ilk kəlməsindən yalan olduğunu hər kəs bilir. Nədən bilir? Çünki indi 19-cu əsrdə yaşamırıq, 20-ci əsrdə radiolar dönəmində, nə bilim, 20-ci illərində yaşamırıq, heç Sovet dönəmində də yaşamırıq. İndi artıq biz elə bir əsrdə yaşayırıq ki, indi 2.0 web texnologiyası çərçivəsində əgər Azərbaycanda 10 milyon insan varsa və bunun da tutalım ki, 3 yaşından yuxarısı danışa bilir, normal özünü ifadə edirsə, deməli, ən azından 9 milyon yarım insanın konkret olaraq özünü ifadə etmək üçün bir canlı yayım yapa bilmək üçün platforması var. Yəni, bunu dərk eləmək lazımdır ki, yəni artıq bir mərkəzdən hər kəsə ötürülən bir yayım yoxdur. İndi hər kəs yayım eləyə bilir. Bax, siz oturmuşsunuz orada və mən burada, biz fikrimizi ifadə eləyə bilirik və kimsə 5 nəfər də bizə izləyə bilər. Eynilə də heç belə də olmaz. Mən Facebook səhifəmi açar, orada bir canlı yayım düyməsinə baxar, nə bilim, nəyəsə necə görürəm, danışa bilərəm. Və mənim kimi Azərbaycanda 2 milyondan çox Facebook istifadəsi eyni şey eləyə bilir. Eyni zamanda Instagram istifadəsi eləyə bilir, YouTube istifadəsi eləyə bilir. Yəni, doğruları bir formada birilərə hökmən biləcək. Uzaq başı bir yalan məlumat devriyə buraxılsa, onun ömrü maksimum bir saat olar. Bir saatdən sonra onun
fake informasiya olduğu, fake news olduğu, yalan informasiya olduğu çıxacaq ortaya. Onun elə yox, başqa cür olduğunu kimsə deyəcək. Yəni, indiki zamanda toplumu təbliğatla idarə etmək olmaz, toplumu gerçəklərlə idarə etmək olar, toplumu diyaloqla idarə etmək olar, toplumda bütün səsləri dinləyərək ortaq yol təklif etməklə olar. Azərbaycanın indiki halda biz media azadlığı günündən danışdığımız üçün deyirəm, buna çox böyük ehtiyacı var. Azərbaycanda bu sahə üzrə məsul olan şəxslərin bir an öncə papağını qarşısına qoyub düşünməsi lazımdır. Ölkəni qara siyahıda olan 10 dövlət içinə salmaq yox, dünyanın ən yaxşı inkişaf edəmiş 10 dövlət içərisində salmaq lazımdır. Nəyə görə Ermənistan tutarım ki, 48-ci yerdədir, biz 163-cü yerdə? Heç bunun üzərinə sual vermirlər mi? Yəni, bizim Ermənistanla müqayisədə potensialımız çox yüksəkdir. Ermənistan monoetnik devlətdir. Ermənistanda kilsənin uzun müddət apardığı propaganda var ki, milli mənəvi aspektdən özlərini təcrid ediblər, ətrafla qonşularını düşman görürlər və s. Amma Azərbaycan tolerant cəmiyyətdir, baxın, multikulturalizm deyib hər gün qeyd edib, övünürük. Çox millətlidir, çox fikirlidir, ondan sonra çox kültürlüdür. Və belə bir toplumun inkişaf yolları açıqdır, daha çox açıqdır. Və insanlarımız da əslində çox tolerantdır. Bütün bunlara baxdığımız zaman biz bu toplumu nəyə görə, məsələn, nəinki Qafqazda, biz Avropada lider vəziyyətə niyə gətirməyək? Hansı əksiyimiz var ki? İnsan potensialımız yerində, Allah'a şükür, Allah verib yerin altında dolu, üstündə dolu, günəşi də bol. Yəni, hansı tərəfə baxsanız enerjidir. Siz yetər ki, bunu doğru, düzgün yönləndirək. Ələsgər bəy, bugün media klubun təqdimatında bir çox fikirlər səsləndirildi. Hətta ölkə başçısı cənab İlham Əliyevə müraciət olunması, görüşün istənilməsi və yol xəritəsinin də belə təqdim olunması kimi fikirlər səsləndirildi. Maraqlıdır, siz bunları edəcəksinizmi və nə gözləyirsiniz? Cənab İlham Əliyev bir yaxşı reaksiya verəcəkmi? Yoxsa bugünə kimi olan müraciətlər kimi olacaq? Media klubunun yaranma fəlsəfəsi problemlərdən çıxış yollarını daha geniş mühitdə müzakirə etməkdir və yol göstərməkdir. Orada kifayət qədər Azərbaycan mediasına əmək vermiş və bugünə qədər gətirmiş insanlar da var. Hansı ki, onlar artıq bir çoxu çox da üzdə görünməyə bilir, amma reallıqda bugünə qədər medianın əgər mövcuddursa, o insanların çiynində böyük yük olaraq gəlib çıxıb. Ona görə yəni burada bir səmimi olaraq problemdən çıxış yolları axtarışı var. Və bu çərçivədə ilk gündən də media klubu elan elədi ki, o hər cür müzakirəyə və hər cür müzakirədə də hər tip belə deyək də, təkliflərə açıqdır. Bugünkü tədbirlərdə də müxtəlif təkliflər səsləndi. Bu təkliflərin təbii ki, hər birinin belə deyək, səsləndirən tərəfin bəlli arqumentləri vardı. Mən düşünürəm ki, bizim bir araya gəlməmiz və tutalım ki, oradakı müzakirəmizin bir canlı sizlərin də vasitəsilə, digər tərəflərin də vasitəsilə yayımlanması artıq problemin bir həyəcan siqnalının olduğunu və bundan çıxış yolunun da ola biləcəyini göstərməkdir ilk növbədə. Əlbəttə, burada səslənən fikirlər, istər prezidentə çağırış, istər digər tərəflərə çağırışın sadəcə səmiyyətdən doğan və belə deyim də, problemləri bircə həll etməyə də hazır olma inisiyativinin mövcudluğunu göstərməkdir. Yol xəritəsi deyilən prosesin çox əslində keşməkeşli deyil, çox bəsitdir yolu. Bugünə qədər o qayğılar ki, vardı ki, onlar mediaya müəyyən mənada məhdudiyyətlər gətirib, baskılar gətirib, daralmalar gətirib azadlığa. Onlardan imtina edib yeni bir məsələyə baxış sərgiləmək lazımdır. Cəmiyyətdən qorxmaq lazım deyil, cəmiyyətdə çox fikirlikdən qorxmaq lazım deyil. Onsuz da Azərbaycan cəmiyyətində kifayət qədər insanlarımız vətənpərvərdir, dövlətin mənafələrini çox adam demiyorlar ki, mən jurnalistlərlə 20 ildən çox işləyirəm. İstənilən halda belə bizim jurnalistlərdə o baxırsan ki, peşəyə sadiqlikdən çox vətənpərvərlik hissi önə keçir. Və hansı ki, bəzən peşə onu tələb etmir, peşə doğruları söyləməkdir. Amma insanlarımızda bir özünü senzura effekti daha yüksəkdir. Yəni, azadlıq verildisə dünya dağılmayacaq, bunu demək istəyirəm. Biraz daha geniş, biraz daha azadlığı verib məsuliyyəti daha çox artırmaq lazımdır. Məsuliyyət nə mənada? İnsanlara çox manevr imkanı verirsən, məsuliyyəti artar, ona görə davranır. Nə zaman ki boğarsan, ondan sonra söz demək imkan verməsi ilk ağzından çıxan söyüş olar. Yəni, amma bir ad buyurun, zəhmət olmasa özünüzü təqdim edəsə, adam iki dənə mədəni cümlə tapmağa çalışırsa.
Amma sən ona biraz başından vurub desən, o daha bir tərbiyəsiz bir sözlə özünü ifadə edəcək. Toplum da belədir. Yəni, topluma biz özünü ifadə eləmə şansı verdikcə o nəzakət səviyyəsi yüksələcək və o dırnaqarası qorxular ki var, nə bilim, azadlıq versək dünya dağılar. Elə bir şey olmayacaq, tam tərsi. Bizim yadımdadır, 98-ci ildə edam hökmü ilə bağlı məsələlər müzakirə olunanda, bu Avropa Şurasına girərkən. Bəzi təbəqələr var da, Azərbaycanda edam hökmü biz ləğv eləsək, küçədə hamı bir-birini öldürər. Statistika da sonra göstərdi ki, Azərbaycanda edam hökmü olandakı dönəmdə cinayət vaxtı, insan öldürmə. Edam götürüləndən sonraki faktla müqayisədə öncə daha çox idi, sonra azaldı. Yəni, əslində, deməli, ölüm hökmünün olması heç də çəkindirici deyilmiş. Tam tərsi, biraz da təşviq edəcəymiş. Eyni ilə də ifadə azadlığı da belədir. Yəni, prosesi biz sıxdıqca, təbii ki, orada etik standartlar da qalxır, mənəvi o məsuliyyət də qalxır. Daha çox necə dağıdım düşüncəsi olur. Amma nə zaman ki, o geniş manevr imkanı verirsən, geniş ifadə mühiti yaradırsan, hər kəs, əminəm ki, Azərbaycan cəmiyyətində xüsusilə bu belədir. Hər kəs daha sorumlu olacaq, daha məsuliyyətli olacaq. Ələsgər bəy, son olaraq Azərbaycanda bilirsiniz, bəzən müharibə adi bir atışma olan vaxtı İrəvana qədər gedib çıxan saytlar var və bu cür informasiya portalları var və bunlar da kifayət qədər insana çatır. Bunlar haqqında nəsə media klub olaraq bir plan hazırlayırsınız mı təqdim eləmək üçün? Bir də sosial mediaya, mediada etik qaydaların normallaşdırılması üçün hər hansı bir proqramın fikirləşirsiniz mi, təqdim eləyəsiniz ictimaiyyətə? Mən elə ikincidən başlayayım. Bilirsiniz, artıq bu bir reallıqdır. Mən dedim, 10 milyon insanın hər birinin imkanı var ki, həm də yayıcı olsun. Bu, hər bir insanın öz-özlüyündə məsuliyyətini və etik çərçivədə olmasını zəruri edir. Biri var ki, siz iki nəfər qarşı-qarşıya biz oturaq söhbət edək, çay içək. Burada deyəcəyimiz, bizim indiki halda bu virtual mühitdə dediyimizdə eyni ola bilməz. Bu virtual mühitdə daha məsuliyyətli olacaq. Çünki biz bilirik ki, artıq iki nəfər deyilik. Baxmayaraq ki, qarşı-qarşıya durmuşuq. Amma bizi dinləyə biləcək, eyni ilə şəbəkədə neçə milyon insan, milyard insan varsa, bunun hamısı bizi görə bilər. Bizim dilimizi başa düşəndə bizi başa düşə bilər və bizim dediklərini. Ona görə buradakı məsuliyyət artıq yaranmalıdır. Bugünə qədər peşəkar mediada özünü tənzimləmə qurumları vardı və özünü tənzimləmə standartları vardı. Mən əminəm ki, sosial mediada da bu standartların bir formada inkişafını təşviq etmək olar və bu yaxın olmasa da uzaq planda bu təkliflər olmalıdır. Yəni, söhbət nədən gedir? Böyük səhifələr, nə bilim, 100 min, 150 min, 200 min izləyicisi olan səhifələr, status yazan və sistemli şəkildə böyük auditoriyası olan təbəqələr özləri üçün bəlli bir, özləri üçün deməyim, bəlkə gəlir ortaq inkişaf elətdirilmiş bir etik standartlar müəyyən etmək olar ki, onlar hamısı ona qoşular və onlar o çərçivədə bunu aparacaq, blogerlər məsələn, hamısı. Və bu, bəlli bir özünü tənzimləmə mexanizmi kimi hər hansı bir kənar müdaxilə olmadan da insanların məsul şəkildə, özlərinin məsuliyyətini dərk edəcək şəkildə bəlli etik çərçivələrə əməl etmə öhdəliyi götürərək ona bağlı qalmaları. Bu vacibdir. Və gec-tez bu olacaq. Yəni, bunu indi bəlkə tam oturmuyor deyə bu blogerlik, sosial media. Bunlar bəlkə biraz daha məhduddur. Amma mən məsələn özümdə, öz səhifəmdə deyək ki, bənzəri prinsipləri əməl edirəm. Mənim dostluğumda olan və hansısa argo ifadələrdən istifadə edib, kimisə söyən, kimisə xüsusən etik çərçivədə olmayan ifadələri çox gördüyüm zaman, ümumiyyətlə gördüyüm zaman çalışıram ki, onları bir daha görməyim. Yəni, beləliklə mən öz siyahımı daha etik çərçivəyə əməl edən bir kateqoriya halına gətirmişəm. Hər kəs belə eləsə, o zaman o söhüş edəcəklər özlərinə mühit tapa bilməz. Yəni, bu da və çox normallaşar. Bəli, əlbəttə. Yəni, indi düşün ki, hər bir adam öz səhifəsində bu tip danışanları təmizlədiyi zaman həmin adamlar qalacaq sadəcə öz qurukları, dırnaq arası. Onu da artıq heç kim görməyəcək, yəni özləri özlərini görəcək. Beləliklə, yəni özümüz öz çevrəmizi tənzimləyə bilərik. Məsələn, mən çox aydın şəkildə bugünə qədər mənim səhifəmdə görünən nifrət nitqinə kəsinliklə keçid vermirəm və dərhal onu Facebooka şikayət edirəm. Ayrıca da onu blok edirəm. Çünki mən istəmirəm nifrət nitqini görəm. Mənim heç bir halda, mən bu mühitdə daha rahat belə deyə informasiya almaq, yaymaq və
və eyni zamanda yeri gələndə əylənmək, yeri gələndə dinlənmək istəyirəm, bilgilənmək istəyirəm. Amma mən başqalarının aşağılanmasını, başqalarının nifrət qusmasını istəmirəm. Və belə birilərini görən kimi və onun da mənim dostluğumda hansısa formada öncədən mövcudsa, mən dərhal onun özünə də bir məlumat yazıb, bunun hüquqa və etika uyğun olmadığını dedikdən sonra onu bloklayıram. Və məncə bu tip tənzimləmə hər birimiz eləyə bilərik və bu da özünü tənzimləmənin bir metodudur. Digər bir metodu ümumi bir qayda müəyyən edib, ona qoşulmaqdır. Onu da böyük ehtimalla media klubu olaraq biz irəlidə, yəqin ki, bu haqda da düşünüb, müzakirə edib, ortaq qərar versək, belə bir etik standartlar da hazırlaya bilərik, sosial mediada etik standartlar deyə. Digər bir məsələ ki, bu fake news ilə bağlı ya da nə bilim, ölkədə vəziyyətdən dərhal kənar məsələsi. Yəni, kifayət qədər bu saytlar var ölkədə. Belə problemlər var, amma bu problemlərin çözümü inzibati metodlu ola bilməz. İstənilən auditoriya nə zaman auditoriya qazana bilir, daha doğrusu resurs auditoriya qazana bilir? Etibar olduğu zaman, güvən olduğu zaman. Məncə, etibarı güvəni önə çəkmək çox önəmlidir. Məsələn, siz əgər auditoriyanızı genişləndirmək istəyirsinizsə, hər zaman çalışacaqsınız ki, peşəkar adamları dəvət edəsiniz. Çalışacaqsınız ki, daha məsələnin auditoriyanıza bir şey verə biləcək adamlar olsun. Eyni zamanda doğrular olsun ki, sonra siz sabah yalanla qarşı-qarşıya qalmayasınız və o zaman auditoriyanızı itirəsiniz. Bu, zamanla güvəni yaradır, etibarı yaradır. Və etibar yaranandan sonra o etibarı yaradan tərəf onu qorumaqla mükəlləf olur. Amma kimsə ki, bir günlük sayt yaradır və orada fake news-dan hansısa propaganda ilə məşğul olmaq istəyir. O çox qorxuducu deyil. O, uzaqbaşı bir saatdən sonra onun yalan xəbər olduğu, propaganda olduğu çıxacaq ortaya. Doğruyla, məsələn, bugün fact-checkinglər var, faktları qarşılaşdıran sistemlər. Dərhal, məsələn, bunu da inkişaf elətdirmək olar ki, ümumiyyətlə, Azərbaycan dili resurslarda faktları çək edib və bu faktları yoxladıqdan sonra doğruyla yalanı ortaya çıxardıb cəmiyyətə təqdim etmək. Bu tip inisiyativlər də inkişaf eləsə, o mərhələlər artıq qorxuducu deyil. Onlar öz-özünə əriyib gedəcək, bunu demək istəyirəm. Ələskər bəy, minnətdaram ki, vaxt ayırıb suallarımızı cavablandırırsınız. Çox sağ olun, təşəkkür edirəm sizə. Mən təşəkkür edirəm, çox sağ olun, sizə uğurlar edirəm. Dəyərli izləyicilərimiz, bugün ifadə azadlığı günü idi. Media eksperti Ələskər Məmmədli ilə biz Azərbaycanda ifadə azadlığı və jurnalistikanın vəziyyətindən danışdıq. Bizi izlədiyiniz üçün çox sağ olun. Sabah yenidən görüşmək ümidilə. Sağ olun, salamat qalın.